Cənab prezident, mənim müraciətim var. Mən Lənkəran şəhəri, Vələdi kəndindir. Kərimov Sayyad Qudratoğlu. 5 qız uşaq atasıyam. Sosial yardım ala bilmirəm. Nə qədər müraciət eləmişəm, mənə 1 illik imtina gəlib. Deyir, sənə ala bilmirəm. Hər şeydən razıyam, 190 manat alırdım. İndi bu ayda kartı salam, mənə deyirlər ki, sənə imtina gəlib, sən ala bilməsən. Nəyə görə mən onu ala bilmərəm? 5 quş atasıyam. Mən özüm fəhlə işləyirəm. Yoldaşım xəstədir. 15 maddə orada hər dəm iş olur, olmur. Görürsün, istirə materiallarla bağlıdır. Heç yerdə işləyə bilmirəm. Uşaqlarımı dolandıra bilmirəm. Vəziyyətim çox pisdir. Həddindən artıq sizdən xahiş edirəm. Vəziyyətim çox pisdir. 5 dənə uşağım var. 5 dənə uşaqda indi bilirsiniz, boyazma, ərsə çatdırmaq çox pis şeydir. Xahiş edirəm sizdən. Özüm burada utanıram da. Evdə nə olar, 5 dənə qız böyürmək çətindir də, bu indiki zamanda sizdən artıq da xahiş edirəm. Mənə bir dənə bu sosial yardımı düzəldin, bu mən alın, balalarımı sevindirim. Heç olmazsa bir gün balalarımı sevindirim. Allah'a hamd olsun, heç nə də yeyə bilmirəm. Özü gəlib baxa bilərsiniz. Uşaqlar deyirlər, atar filan şey, 15 maddə mən nə alım, un alım, qənd alım, uşaq üçün paltar alım, heç nə vermirəm. Sizdən xahiş edirəm. Mənə bir dənə yardım edin, xahiş edirəm sizdən. Cənab prezident.